Təpəbaşının bu soyqırımı Ermənistanın Azərbaycana qarşı bir vaxtlar başlattığı ərazi iddiasının apardığı müharibənin nəticələrindən biridir. Bu səbəbdən müharibənin nə olduğunu bizdən yaxşı heç kim bilməz. Ona görə də Azərbaycan hazırda müharibədən əziyyət çəkən Ukraynaya humanitar yardımı davam etdirir. Bugün Ukraynaya humanitar yardımı daşıyan növbəti təyyarə yola salındı. Bu, Azərbaycandan Ukraynaya göndərilən sayca 3-cü humanitar yardım təyyarəsidir. Yükün ümumi həcmi 50 tona yaxındır və ilkin tipi ləvazimatlar geyim və qida məhsullarından ibarətdir. Humanitar yardımın ilk olarak Polşaya, oradansa Ukraynanın Çerkasi şəhəri əhalisinin ehtiyacları üçün göndərilməsi nəzərdə tutulub. Yüklər Çerkasi vilayət administrasiyasından Sumqayıt şəhər icra hikmətinə edilən rəsmi müraciət əsasında hazırlanıb. Bu formal jest deyil. Azərbaycan Ukrayna xalqının çətin günündə vacib vaxtda ona yardım edir. Burada vacib ərzaq məhsulları ilə yanaşı tibbi məhsullar da yer alır. Bu əsl dostluq jestidir. Mən Azərbaycana Ukraynaya humanitar yardım göndərdiyi üçün təşəkkür edirəm. Ukrayna tərəfinin müraciətini və humanizm prinsiplərindən iştirak edərək Sumqayıt ictimaiyyəti də kənarda qalmadı. Ərzaq məhsullarından gündəlik tələbat mallarının geyim, ilkin tibbi ləvazimatlardan, tibbi yardım üçün ləvazimatlardan ibarət bir pay yığıldı, yardım yığıldı və bugün biz sizinlə birlikdə həmən humanitar yardımı Ukraynaya, Çerkas şəhərinə yola salırıq. Azərbaycan indiyədək Ukraynaya ümumilikdə 20 milyon dollar məbləğində humanitar yardım göndərib. Həmin yüklər əsasən dərman vasitələri, tibbi sərf, cihaz və avadanlıqlardan, həmçinin ərzaq məhsullarından ibarət olub.